Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakıda və Abşeron yarımadasında mayın 13-ü axşamdan 15-i səhərədək şimal-qərb küləyinin 15-20 metr bölünsün saniyə, ara 1-23-28 metr bölünsün saniyəyə dək gücənəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən sfer azı verilən məlumatı görə, bugün və sabah axşam bəzi yerlərdə yağışacağı ehtimalı var. Azərbaycanın rayonlarında mayın 13-dən 15-i axşama dək ölkə ərazisində hava şəraitinin ara bir yağıntılı olacağı gözlənilir. Bəzi yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çağacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir 18-23 metr bölünsün saniyəyə dək gücənəcək. Çaylarda sululuğun artacağı, bəzi kiçik çaylardan qısa müddətli daşqın keçəcəyi ehtimalı var.